Azərbaycanda koronavirus infeksiyasına 77 yeni yoluxma faktı qeydə alınıb. 15 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, hazırki dövrədəki ölkəmizdə 2204 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 1551 nəfər müalicə olunaraq sağalıb, 28 nəfər vəfat edib. 625 nəfərin xüsusi rejimli xəstəxanada müalicəsi davam etdirilir.